Hər vaxtınız xeyir, hörmətli və dəyərli tamaşaçılar, körpünün daimi izləyiciləri. Bugün çox önəmli bir mövzu ətrafında müzakirə edəcəyik, hansı ki, hər daim körpünün diqqətində olubdur. O da nədir? Qazandığımız qələbədən sonra bizim boynumuza düşən borc və məsuliyyət, ümummilli şuurun, ümummilli ədəbiyyatın formalaşması və təbii ki, bu ədəbiyyatın, bu şuurun arxasında ümummilli həmrəliyi olmasa, nailiyyətimiz də olmayacaqdır. Mənim şəxsən biz ziyalı olaraq hər daim zehnimi, beynimi və ruhumu məşğul edən ən böyük problemlərdən, ən böyük suallardan biri elə budur. Nə edək ki, bundan sonra artıq parçalanmağa, məğlubiyyətə düçar olmayaq. Nə edək ki, hər daim dirçəlişimiz, inkişafımız təkcə siyasi meydanlarda deyil, təkcə hərbi meydanlarda deyil, həm də ictimai, ədəbi və mədəni meydanlarda da hər daim baş versin. Bugünkü müzakirəmizdə çox dəyərli tanınmış ziyalılarımız var. Böyük məmnuniyyətlə onları sizə təqdim edirəm. Xalq artistimiz, xalqımızın sevimlisi Şeyx Əbdül Mahmudov. Şeyh, hoş gəlibsiz. Sizin məkanınızdayız. Hoş gülüyüz olsun. Bir daha deyirəm, bizim məkana hoş gəlmişsiniz. Təşəkkür edirəm. Dağ Yahudilərin dini cəmasının sədri, dəyərli ruh adamı Milih Yevdayev. Milih müəllim, siz də hoş gəlmişsiniz. Hoş gününüz olsun, qardaş. Təşəkkür edirəm. Tanımış şairimiz, dəyərli ustadımız Musa Ələkbərli. Musa müəllim, hoş gəlmişsiniz. Sağ olun, təşəkkür edirəm. Var olun. Şeyx, biz axı bu məsələni həmişə sizlə müzakirə edirik özümüzdə. Ki, doğrudan da bilmirəm, bəlkə də məndə belə pafos kimi görünmür ki, mən bu sözlərdə danışanda. Xeyr, xeyr. Bəzən elə şablon çıxışları mən görəndə, hamı çıxır eyni dillə, eyni ağızla, müəyyən təkrar olunmuş sözləri deyir. Mən də fikirləşirəm, axı dönəm dəyişib, biz müstəqillik, qələbə qazanmışıq, üzümüz dirçəlişə böyüməyə, inkişafa doğurdu. Axı yanaşmalarımız biraz dəyişməlidir, elə deyilmi? Mən sənə səmimi etiraf edeyim ki, mənə dostlar da deyirlər, sənin ümumiyyətlə o apardığın verilişlərdəki o yüksək nitq söz mədəniyyəti, çox razılıq edirlər səndən. Və də çox həssas məqamlara, o yerdəki bizim ruhumuz var, tariximiz var, milli mənəvi dəyərlərimiz var. Siz onları çox gözəl izah edirsiniz. Bunu mən sizə peşəkar bir sənət adam kirəm, narahat olma, elə belə davam edir. Təşəkkür. Yəni, mövqeyimizi bildirməliyik. Mütləq. Deyil mi? Ulu Öndərin gözəl bir sözü vardı. İndi burada iştirak edin, yağın kimlik məllini deyər, Musa məllimə deyər. Böyük toplantılarda kimsə pətərəm-pətərəm danışanda deyir ki, bir dəqiqə deyən mövqeyi bildir. Bilirsən necədir? Bugün artıq mövqə bildirmək zamanıdır. Bəli. Biz biləyik də tanıyaq görə kimdir, da kimin mövqəyi nədir? Yəni, bizdə qarşı olan hücumların müqabilində sən də bir ziyalı kimi, bir qələm adamı, söz adamı, fərqi yoxdur. Yox, qoy düşmən olsun, tanıyaq da mövqəyimizi biləyik. O mənada sənin bu verilişin özün çox yaxşısa narahat olma. Var olun. Yəni, sözüm budur ki, bugün doğrudan da post-müharibə dönəmindən söhbət edirik. Biz gördük ki, müharibə bitdi, amma bizə qarşı hücumlar bitmədi axı. Bugün Arazın qırağını orada çəkənlər var, ermənili yenidən silahlandıran var, yenidən müharibə alovunu qızışdırmağa cəhd edən iblis qüvvələr var. Niyə əl çəkmirlər bizdən? Təbii ki, mən deyirəm, dünyada iki nöqtə var ki, həmişə zalimin hədəfi olacaq. Bir, neft, qazın var olduğu nöqtələr. Çünki oranı mütləq gərək o cəmiyyəti məhv eləyəsən ki, onların təbii sərvətlərini, mədəni, maddi sərvətlərini məhv eləyəb, əllərini ala biləsən. Bir də ki, o yerdə ki, mətbəx işləyir, xalq mətbəxi. Təfəkkür, düşüncə mətbəxi, ideologiya mətbəxi. Oranı da məhv eləmək lazımdır ki, o biri məzlumları ağatmasın. Bəli, bəli. Və bu təbiidir. Biz də Azərbaycan xalqı olaraq böyük bir mədəniyyət və mənəviyyat mətbəxiyik, ədəbiyyat məktəbiyik. Bunlar bilirlər ki, bizim təfəkkürümüz dünyaya, Ulu Öndər Heydəliyev həmişə deyirdi, bir günəş kimi nur satsa, ki satır əlbəttə, bütün müqavimətlərə baxmayaraq. Təbii ki, dünya cəmiyyəti bir Azərbaycan kimliyi ətrafında yenidən həqiqətləri, ədaləti görməyə başlasa, onlar da Fransa kimi gedib Əl-Cəzirədə, Misirdə cinayətlər törədə bilməyəcəklər, xalqı müstəmləkə kimi istismar edib sormayacaqlar, malını əlindən almayacaqlar və s. və ilaxır. Budur bizim, belə deyim ki, əsas düşmənimiz, istedadımız. Bəli, bəli. Budur bizim əsas düşmənimiz. Bəli. Güclü olmağımız, böyük olmağımız. Amma mən ona deyirəm, post-müharibədən sonra biz gördük, bu dayanmadı. Demək ki, müharibə də bitməyib. Müharibə başlayıb hələ. Axı bizim hələ boynumuza bir çox
belə deyim ki, məsuliyyətlər var, o borclar düşür. Onu ödəmək vaxtı gəlib çatıbdır. Həm daxilimizdə, həm xaricimizdə. Əlbəttə, şeyx, bax, onlardan müzakirə. Mən elə gəlir ki, bugün çox vacib mövzulardır bunlar. Çox vacib mövzulardır. Bu xamir elə çox su aparacaq. Çünki qurban olduğum bir ilahi bu xalqa, bu məmləkətə hər şey verib. Və bayaq sən neftin adını çəkdin, qazın adını çəkdin. Bu tək neft qaz məsələsi deyil ki, bu həm də milli mənəvi dəyərdir. Möhtəşəm bir tarixdir. Bayaq biz ayaqüstü qardaşlarla, ağsaqqallarla söhbət eləyirdik. Sən təsəvvürlə ki, ikinci elə bir xalq, elə bir millət yoxdur ki, onun poeziyasının 50-yə qədər janrı olsun, üslubu olsun. Əlbəttə. Və möcüzədir. Burada nə bilim qıfıl bəndlər, nə bilim müxəmməslər, nə bilim bayatlar, nə bilim dodaq dəymə, dil tərpənməz. Tərcibənd. Yox, deyəndə ki, bizdə poeziya var. Danışırsan dodaq bir-birinə dəymir. Dil tərpənmir. Deyirlər ki, yalan danışırsınız. Fakt deyəndə məhdər olub qalırlar, artıq səndən ehtiyatlandılar. Yəni, bu Allah-u Teala hər şey 50-nin 50-yədir. Yəni, Allah-u Teala'nın yaratdığı bir idarəçilik sistemi var. O cütlük. Yaxşı pis, düz əyri, haq naq. Qurban olduğun bizə ki, bu gözəlliyi verib və bunun arxasından bizə düşmən də verir çoxlu. Və bizə şans verib və bizə səlahiyyət verib, bizə imkan verib, bizə düşünən beyin verib, bizə möhkəm iradə, əql və ən əsas odur, insanpərvərlik verib, xeyirxahlıq verib, humanistlik verib. Və biz sadəcə olaraq, çox təəssüflər olsun ki, biz bəzən israfçılıq eləmişik müəyyən vaxtlarda. Bu çox gözəl xüsusiyyətdir, bəyək hörmətli Mülük müəllim də dedi, bu multikultural dəyərlər, tolerantlıq çox gözəl şeydir. Atalar deyir ki, qonaqlıq yaxşı idi, bir gün sizdə, bir gün bizdə. Biz Allah ilə ancaq bir gün bizdə vermişik, artıq bəzi adamlar qudurub. Bax, dünən o İsrail günkü çıxışında Möhtərəm prezidentimiz əla bir folklora istinadən gözəl bir söz işlətdi. Dedi, flankəslər artıq banlayırlar. Bizim folklorumuzda məsəlimiz var ki, vaxtsız banlayan xorusun başını kəsirlər. Və fikir verirsəm, yəni bu mənada, bu mənada. Elə yer var ki, görək, başda kəsirsən, adam döndürəsən, qaçanda, qaçasan, qovanda, qovasan. Yəni normal düşüncəli, normal həyat tərzi yaşayan bir insanıq, bir xalqıq. Yəni bu mənada Allah-u Teala bizə həm milli mənəvi dəyər baxımından, həm əxlaq, həm tarix baxımından hər şey verib. Bax, indi sizə bir üzr istəyirəm, bir fikrimi tamamlayayım. Bax, indi sizə çox adicə bir misal deyim. Mən son 20 ildə məşğul olduğum tarixə istinadən deyirəm. Konkret faktlardır, sübutlardır. Bax, bizim Kəyyan adlı qədim tariximizi dəyişib eləyiblər İran. Nə bilim, Persiya adlı bir milləti, xalqı dəyişib eləyiblər Fars. Hansı ki, bu 70 il bundan əvvəl dəyişiblər filan. Və Kəyyanı İran eləyəndə, Persiyanı Fars eləyəndə möhtəşəm bir tarix dolaşıq düşür. Və burada biz nələr edirik? Və burada ikinci bir gözəl məqam da onun ibarətdir ki, siz fikir verin, bunlar bizim tək elə müharibədə topla, tüfənglə yox, həm də dəyərlərimizi qarışdırırlar. Mənim əlimdə yüzlərlə dünya alimlərinin, Herodotdan, Strabondan, Üzübəri, o cümlədən hətta bugün erməni deyilən bir hay tayfası var. Onların öz alimlərinin etiraf elədiyi faktlar, dəlillər, sübutlar var ki, biz Türkiyənin arasında yaşayanda ən xoşbəxt olmuşuq. Bizim dilimiz türk dilidir, bizim musiqimiz, mənşəyimiz, həyatımız hamısı türklərə başlayır. Hətta ozan aşıqlarımız da türkçən çalıb oxuyanda dünya bizə qulağımını sibəndaryanlar, xaçaturyanlar deyirlər. Faktlar var. İndi siz fikir verin, niyə görə bizim tariximiz bunca təhrif olunur? Məsələ, bax elə bu cür Qabistana deyirlər Qobustan. Demək, tarixdə bizim böyük dövlətçilik mədəniyyətimiz olub. Birin adın qoyublar qara qoyunlu, birin adın qoyublar aq qoyunlu. Əvvəl hardan oldu qara qoyun, aq qoyun? Əgər bunu götürürsünüzsə ki, onun bayrağındakı bu qoç şəklidir. Qoç qoyun deyil ki. Əgər qoyursa qoç deyək. Əslində bu nədir? Qara qövüm, aq qövüm. Böyük bir mərhələdir. Başa düşürsünüz mü? Yəni, belə-belə şeylərində yüzlərlə statlar var. İnşallah söhbətlə deyəcəm, vaxtını çoxalım gətirəcəm. Yəni, bizim dilimizi, tariximizi, mənəviyyatımızı, möhtəşəm mədəniyyətimizi də dəyişib, təhrif eləyib, bizi istəyirlər bozbulanıq bir xalqa çevirsinlər. Ancaq mən belə buna deyim ki, buna yol vermək qətiyyən mümkündür. Təbii ki, kölə təfəkkürü daşıyan ziyalı, müstəmləkəçiliyin məhsulu olan ziyalılar müstəqillik təfəkkürünü özlərində nə daşıya bilmirlər, nə yaşada bilmirlər, nə də o təfəkkürü özlərində daşıyan insanlara da yol verməyə də şərait yaratmırlar. Məsələ budur. Cənab prezident həmişə nə deyir? Deyir, Qarabağı mənim prezidentliyim dönəmində müstəqillik təfəkkürünə böyüyən gənclər azad edilir. Axı mən deyirəm, bundan sonraki milli şüuru da elə o gənclər yaratmalıdır.
Elə deyilmi? Müstəqil Azərbaycanda böyüyən, müstəqillik təfəkkürü ilə böyüyən. Çox mühümdür bu. Və Azərbaycançılığı özünə əsas ideologiya kimi götürən gənclər bundan sonraki Azərbaycanı da onlar yaradacaqlar. Bir türk şairinin qəşəng bir sözü var. Bir misra deyir ki, sahibsiz olan ölkə yəqin ki, batacaqdır. Sən sahib olarsansa vətən batmayacaqdır. Sovet təfəkkürü olan bizim ziyalılarımız olub da, elə deyilmi? O dönəmdə böyüyüblər, yetişiblər, formalaşıblar, müəyyən addımlar atıblar o dönəm Azərbaycanın müstəqilliyinə. Eyni zamanda dünyanın müxtəlif küçələrində yaşayan Azərbaycanlılar var ki, onlar da Azərbaycanlıdır, çox işlər görürlər. Amma təfəkkür olaraq müstəqillik daşımırlar özlərində. Bu bir çox ciddi bir problemdir. Biz onlarla müstəqilliyə sahib çıxa bilmədik. Müstəqilliyə kimdən sahib çıxdıq? Prezidentlə. Müstəqilliyə kimdən sahib çıxdıq? Gənclərlə. Gənclərlə. Həqiqət budur. Bugün doğrudan yeni, belə deyim ki, paltarı geyinmək vaxtı çatıbdır. Yeni bir addımlara, yeni bir nəfəslərlə, simalarla, yeni yollara, belə deyim ki, addımlamaq vaxtı çatıbdır. Mən bunu deyirəm. İndi kiminsə bu xoşuna da gəlməyə bilər, kiminsə xoşuna da gələ bilər. Bu əhəmiyyəti yoxdur. Həqiqət budur ki, bugün doğrudan da elə bir yola girmişik ki, geri dönmək də mümkün deyil, Milik müəllim. Çünki geri dönərsək mütləq şəkildə o düşmən üzərimizə gələcək. Mevlana'da bir hekayə var, deyir ki, oğul, gördün bir qaranlıqda gedirsənsə, o qaranlıqda da kimsə gəlir, qara paltarlı, üzünü də görmürsən filan, narahat olma, qışqır o qaranlığın üstünə hücum çək. Oğlu da çox zirənc adamıymış. Fikirləşir, deyir, ana, birdən o qaranlıqdakı adamın da anası ona eyni sözü demiş olsa, mən deyirəm. Yani o da birdən görər, mən gəlirəm, qışqırıb üstümə gələr məsələsi. Biri söz necədir? Dünyada qaranlıq və qara təfəkkürü daşıyan nə varsa, o eyni təfəkkürlə böyük inkişaf edir. İstəyirsən cəbhənin o tərəfində ol, istəyirsən cəbhənin bu tərəfində ol. Amma işıqlığa çıxandan sonra sən görürsən qabaqdan kim gəlir. Elə deyilmi? Mövlana orada sözün axırında, hekayənin axırında gözəl bir nəsihət verir. Deyir, onun anası oğluna tapşırsaydı ki, əlində bir şəm götür. Da onun nə üstünə qışqırıb qaçmaq ehtiyac olardı. Nə də ki o problemlər yaranmazdı. Məsələ budur. Bugün elə bir dönəmdəyik ki, biz heç kəsə düşmən mövqeyinə, nöqteyi nəzərinə yanaşmırıq. Heç kəsə belə deyim, yuxarıdan aşağı baxmırıq. Bizim siyasətimiz multikulturallıq üzərində qurulub. Biz şəm yandırmışıq, günəş başlamışıq olmağa, nur saçırıq bütün dünyaya. Aləmi dərk edən insan cümlə kainatın sirlərinə vaqif olacaq. Onun dağındakı ucalığı, əlçatmazlığı görəcək. Geniş ormanların üzərinə yeriyən ilğım komasını ruhuna sərinlik kimi başına çəkəcək. Göz işlədikcə uzanan boz biçənəklərini ruhunun genişliyi kimi başının üzərinə qaldıracaq, qibləm, prim deyib əzizləyəcək. Elinə, elatına sahib çıxacaq. Aşırımlarının, bələnlərinin üstünə çökən qara bulud topasını yağı düşmən bilib vurub dağıdacaq. Qara qorxudan qoruyacaq. Başı dumanlı, çalmalı yüksəkliklərə canım gözüm deyəcək. Bircəm deyəcək. Çox zülüm çəkdik yağı düşməndən. Günahsız torpağını tapdalayanlara, üstünə qara bulud kimi çökənlərə öz gücünü göstərəcək. Necə ki, 44 günlük savaşda qırıb çatdı yağları. Döyənək yollar qabarlı əllərin bəhrəsi ilə gül açacaq, çiçəkləyəcək. Şəhərlər öz əzəlki görkəmindən də gözəl olacaq. Ucalıqlardan əsən səba illəri yurd oğlunun nurlu sabahını salamlayacaq. Bunlar hamısı özünü, həyatı, yaşayışını dərk edən insanın duyğulu ürəyi ilə canlanacaq. Bütün bunlara vaqif olan insan Allahın yaratdıqlarını, özünün becərdiklərini sevəcək. Yurduna, obasına on əllə bağlanacaq. Onu yağıdan, xaindən qoruyacaq. Dövlətinə, dövlətçiliyinə sədaqətli olacaq. Və biləcək ki, bu dövlət onunkudur. Bu yerin, yurdun, dağın, daşın sahibi odur. Gözünün işığı artacaq, ürəyinin sevinci böyüyəcək. Boz, çopur təpənin üstündə əsəcək. Bir qaraca daşın da qədrini biləcək. Və bütün sevgilərdən uca olan vətən sevgisinə qoşulacaq.
axıb əkin biçinimizə, yanan düzlərimizə sərinlik, bar bərəkət gətirin, deyəcək çaylarımıza, su yığınaqlarımıza. Qoşa qanad kimi sevəcək dəli kürü, dərddə arazı. Onların axışı ilə axıb daşacaq, çayların bir-birinə qovuşduğu məkanı bu dünyadakı cənnəti biləcək. Sevə-sevə baxacaq arazın bulanlıq sularına, kürün dəli dolu axışına. Beləcə bu vətən torpağı dağı ilə, daşı ilə, yurdu ilə, yuvası ilə sərin bulaq suyu kimi axıb ruhuna töküləcək. Özünü dərk edən insan ağılla baxıb görəcək ki, qazandığı qələbəni axıra çatdırmaq gərəkdir. Eləcə başlayacaq görməli olduğu işin qulpundan yapışmağa. Özünü dərk edən oğulların sayəsində vətən torpağı laləzara çevriləcək. Günü gündən böyüyüb inkişaf edəcək. Konkret olaraq biz ziyalıların bugün işi nədən ibarət olmalıdır? Mən elə düşünürəm ki, min illər bizim ruhumuzda, ətimizdə, qanımızda, canımızda olan o möhtəşəm dəyərlərimiz var, milli mənəvi dəyərlərimiz. Təhrif olunmuş, oğurlanılmış, satılmış, nəm plagiatlar tərəfindən, kimlər tərəfindən, mətbəx mədəniyyətimizdən, söz mədəniyyətimizdən, folklor sənətimizdən, ideologiyamıza, poeziyamıza, bütün sahələrdə artıq çaşdırılmış, bəzən düz təhsil almamış, artıq oyanış prosesi keçən, öz əti ilə, canı ilə Qarabağ kimi möhtəşəm bir 44 gündə müharibəyə qalib çalan gənclərimizə biz ziyalılar o soyumuzu, kökümüzü, möhtəşəm ideologiyamızı, əxlaqımızı, təbliğatımızı öyrədməliyik və mərhələ-mərhələ onları bu ruhda formalaşdırmalıyıq. Bu uşaqların paralel olaraq vətən sevgisi, mübariz ruhu, həm də mənəvi ruhu ilə üst-üstə düşməlidir. Bunlar maariflənməlidirlər, bunlar bilməlidirlər həm mənəviyyat baxımından bu millət, zəngin millət, həm də ki, ideoloji baxımından və ruh baxımından. Bunlar kompleks şəkildə paralel olaraq təbliğ olunmalıdır. Və bizim işimiz də bu uşaqlara bu mənəvi sərbətləri qaytarmaqdır. Əlbəttə. Bax, mən bunu istəyirəm. Sözünüzə qatılıram, hörmətli şeyx. Hər halda biz deyəndə bu burada kütləvi informasiya vasitələrindən söhbət gedir, təhsildən söhbət ideoloji gedir. Sahədə çalışanlar. İdeolojiya bir sistemin məhsuludur, bir fərdin məhsulu deyil ki, elə deyil mi, Mirx müəllim? Əvvəllər deyirdilər ki, dünyanı gözəllik xilas edəcək. Elə də. Elə deyirdilər, bəli. Elə olmadı. Dünyanı sevgi xilas edəcək. Elədir. Ancaq sevgi. Biz nə qədər möhtəşəm qələbələr əldə etsək də, bir o qədər də düşmənlərimizi qıcıqlandırırıq. Onlar hər vəchlə ayağımızdan çəkmək istəyirlər. Allah Taala bütün bəşəri xəlq eləyəndən sonra 6-cı gün insanı xəlq eləyir. Bəli. Və öz müqəddəs ruhundan insanlara sevgi ruhunu bəxş eləyir. Allah Taala bizdən uzaq eləsin Azərbaycanda hələ ki onun əlamətləri yoxdur. Dünya sevgi ruhundan təcrid olunub. Təcrid olunub. Çox təəssüf. Sözsüzmü? Allah Taala'ya sevgi birinci növbədə Allah Taala'nın yaratdıqlarından keçir. Bəli. Bax görürsüzmü? Baxırıq və həm heyran qalırıq, həm də sevirik. Bəli. Allah Taala dünyada nə yaradıbsa hamısını insanda da yaradıb. İnsana da verib. Günün işığı, gecənin qaranlığı, suyun saflığı. Bəli. Küləyin mülayimliyi, torpağın bərəkəti, günəşin nuru, istisi, nuru. Daşın sərtliyi, aslanın cəsarəti. Nələdir? İndi gəlin görək insanlar bütün bu Allah Taala'nın verdiyindən necə istifadə edir? Bayaqlar biz dedik, paxıl ölür. Paxıllıq ölür. Paxıllıq ölmür. Bəli. Azərbaycan 30 il idi şərə düşmüşdü. Və şərdən qurtara bilmirdi. Müdürlüklər deyir ki,
Hakka şer attılar, şere düştü. Şere şer attılar, yere düştü. Yere düştü. Bir şere düşmüştü. 30 yıl idi. Ve mez halkın sevgisi, vetene sevgi, Hudavendi aleme sevgi, etraftakilere sevgi. Ve bu sevgi sayesinde biz o cihan şümül qələbəmizi kazandık. Bayağılar siz qeyd elədiniz. Müharibə hələ qurtarmayıb. Xeyr. Biz top tüfəng müharibəsini qurtarmışıq. Müharibələr bundan sonra başlayır. Hələ bundan sonra başlayır. Hələ bədxahlarımız bundan sonra banlamağa başlayır. Bəli. Hələ bundan sonra bizim sərhədlərdə Erməniyə manevr etməyi öyrədirlər. Hərbi təlimlər naminə? Hərbi təlimlər. Adıyla? Adıyla. Bəli. Özə kimə? İblisə. İblisin məmurlarına. Ancaq. Ona görə də biz gənclərimizi məhz bu ruhda bəli. Böyütməliyik. Bəli, bəli, bəli. Yenə də sevgi və sevgi. Ancaq sevgi xilas. Bilik müəllim, belə deyək də, sizin sözünüzdən mi bu nəticəyə gəldi mi? Biz bütün xalqların danışdığı sevgidən danışanda alınmır. Ədalətə olan sevgidən danışmaq lazımdır. Əlbət ki. Çünki niyə onu deyirəm? Baxın, mən bilirəm ki, ən o qəddar, belə deyim ki, siyasəti tarix boyu digər xalqlara qarşı yönəldən, məsələn, Fransa xalqını götürsək, Fransa hakimiyyətləri, dövlətləri həmişə digər ölkələrə hücum eləyiblər. Onların törətdiyi qətliamlar tarixdən silinməyəcək heç vaxt. Möhtərəm prezident orada cavab verdi. Əl-Cəzayirdə də. Əl-Cəzayirdə də. Amma indi Fransa şairlərini oxuyursan, görürsən hamısı sevgidən danışır. Demək ki, deyir, qaçan da Allaha çağırır, qovan da. Qovan çağırır ki, Allah kömək elə mənim haqqımı ondan alım. Qaçan deyir ki, kömək elə onun haqqını da verməyim. Məsələ burasında. Əgər Fransanın sevgi iddiası varsa, onun məhsulunu biz Əl-Cəzirədə gördük. Düzdür mü? Amma Azərbaycanın sevgisinin məhsulunu harada gördük? Səbirdə, mətanətdə, ədəbiyyatda, dünya xalqlarına bu qədər işkəncəyə, ədəb ərkanda bu qədər işkəncəyə, zülmə, təcavüzə məruz qalan Azərbaycan xalqının bugünkü vəziyyətinə baxın. Yenə də bizdə aqressiya yoxdur. Yenə də nifrət yoxdur. Yenə də kütləvi informasiya vasitələrimizdə hansısa xalqa qarşı biz nifrət püskürmürük. Mümkün deyil, ruhumuzda yoxdur. Demək ki, bizim sevgimiz Fransızın sevgisi ilə fərqi çoxdur. Bəli, Amerikalının bəli. Sevgi deyilən bir anlayışı necə başa düşülə bilər? Baxın, qanunlar ölkəsi hər şeydən maraqlar üzərində qurulub. Demək ki, hakimiyyətlə xalqın arasında böyük bir uçurum var. Xalq müəyyən qanunlar sosial rifah çərçivəsində dolanır. Hakimiyyət nə edir? Dünya xalqlarını müstəmləkə kimi saxlamaq, onların haqqını əlindən almaq və s. Amma biz axı elə deyil. Azərbaycan xalqının, Azərbaycan dövlətinin arasında heç fərq yoxdur. Elə bir ki, bütöv bir vahid bədəndir. Mümkün deyil də ayrılmaq. Burada xalq hakimiyyət qurub. Orada hakimiyyətlər xalqı qurublar. Müəyyən fikirlər ideologiya ətrafında. Bu böyük fərqdir. Demək ki, bizim ədalətimiz də onlardan fərqlidir. Ədalətə yanaşmamız da fərqlidir. Sevgimiz də fərqlidir. Nə qədər onlara Mövlana'dan Şəms Təbrizdən misal gətirsən, anlamayacaqlar. Mümkün deyil. Çünki o təfəkkür onlara yatdı. Ona görə də mən belə hesab edirəm ki, bu mənim şəxsi yanaşmamdır əlbəttə Milik müəllim. Biz gənclərə mütləq şəkildə sevgini aşılamalıyıq, mütləq, öyrətməliyik. Mütləq, mütləq. Amma nəyə olan sevgi? Çünki sevgidən bir naməfhum bir şeydir. Mənası, o Hafiz Şirazi deyir, min ildə hamı sevgidən deyir, eyni şeydən deyir, amma fərqli-fərqli. Fərqli-fərqli sevgilər. Hər dildən bir avaz çıxır, amma hamı sevgidən deyir. Məsələ budur, sevgi nəyə qarşı sevgi? Nəyə qarşı, belə deyim ki, dirənmək, nəyə qarşı müqavimət göstərmək? Əsas budur. Bugün bizim ideologiyamızda ən böyük, belə deyim ki, sevgi vətən sevgisidir. Ancaq. Ən böyük sevgi tarixi keçmişimizə sədaqət. Ən böyük sevgi gələcəyimizə olan iman və iradə. Ən böyük sevgi soyumuza, kökümüzə olan bağlılıq. Ən böyük sevgi Azərbaycan soyunun ədalətinə olan sevgidir. Əgər biz evimizi qura bilməsək, qonşularla necə biz
diyaloga girə bilərik. Mən həmişə deyirəm, sən əvvəl öz mədəniyyətli formalaşdı, çərçivələri təyin elə, sonra mədəniyyətlərin diyaloglarına get. Biz eləyə bilmərik, məsəl üçün, bütün divarlarımızı yıxaq, hər şeydə ilahi, açar, insani dəyərlər naminə məhv eləyək deyək ki, gəlin birləşək. Bu mümkün deyil. Bizim birliyimiz öz çərçivələrimiz daxilində əvvəl təmin olunmalıdır. Ondan sonra digər xalqlarla müəyyən diyaloga gedib sevgilərimizin rəngindən danışa bilərik, bölüşə bilərik. Çox fərqlidir. Mən bunu dünyanın hər yerində ki getmişəm, görmüşəm. Baxın, mən İspaniyada oldum. Gördüm, onlar 19-cu əsr əvvəllərinə qədər gözəl qadınları cadugər deyib yandırırdılar. Düzdür mü? Amma həmən dönəmdə bizim Tahirə Qurrətüleyn kimi möhtəşəm şairimiz ortaya çıxdı. Ondan qabaq da var idi. Düzdür mü? Natavandan tutmuş. Tamam, məhsətdən. Mümkün deyil də. Yəni bizim onlarla çox mədəni və mənəvi baxımdan fərqlərimiz var. Həm də bu ilahi bölgədə sevgilərimiz də fərqlidir. Çox fərqlidir. Bəs ona deyirəm. Yəni düşünürsüz mü? Eyni ancaq nöqtəyə vura bilmirik onları. Xalqa, dövlətə, məmləkətə, insanlara, ailəyə, evə, qadına, uşağa. Bəli. Bizim məsuliyyətimiz də onlarınki kimi deyil. Çox fərqlidir. Çox fərqlidir. Həm sevgimiz fərqlidir, həm məsuliyyətimiz fərqlidir. Həm də o məhsulu da fərqlidir. Əlbəttə. Çox fərqlidir. Həm də o fərqin mahiyyəti biz açıb izah eləməliyik, ortaya qoymalıyıq. Mən istəyirdim Musa müəllim də məsələyə münasibətini bildirsin. Gözəl dediniz ki, davam eləmək lazımdır. Əlbəttə. Yəni, bundan ötürü bizə cəsarət lazımdır. Mən müharibənin ilk günlərində bir şeir yazmışdım, oradan bircə bənd deyəcəm. Buyurun. Deyir ki, alışdınsa sönmə, yarımsıq sönmək, sinəmin yer-yerdən dağlanmağıdır. Sən elə yoldasan, geriyə dönmək, bütün yollarımın bağlanmağıdır. Nə gözəl. Çox şükür ki, biz geriyə dönmədik. Ancaq bu qələbəni möhkəmləndirmək lazımdır. Əlbəttə. Millətin şuurunda möhkəmləndirmək lazımdır. Elədir. Bu qələbəni qorumaq lazımdır. Hər birimizdən bu böyük bir məsuliyyət tələb eləyir. Əlbəttə. Milli mental dəyərlərimizi təbliğ eləmək lazımdır. Onu körpə məktəblərdə, bağçalardan tutmuş oradan başlamaq lazımdır. Yəni körpə dil açanda ona vətən sevgisini aşılamaq lazımdır. 4 yaşlı nəvəm Allah ifsələs. Azərbaycan himnini oxuyur. Azərbaycan himnini oxuyur. Özü də elə sərrast oxuyur ki, qürur hissi keçirdim. Yəni bizim gələcəyimiz parlaq olacaq. Cəsarət olsa bizdə. Öldü var, döndü yoxdur. Öldü var, döndü yoxdur. Artıq hər şey göz qabağında. Yəni ziyalılarımız gərək o kölə psixologiyasından uzaq olsun. Bəli. Biz indi uzun illər Sovet dövrünün məhsuluyuq, yaşamış olduq. Təmizlənməliyik də artıq yavaş yavaş. Bizim çox xasiyyətimiz o köhnə cəmiyyətlə uyğunlaşır. Ancaq gərək bu günün prezidentimizdən nümunə götürək, özümüzdə cəsarət tapaq. Həm daxildə, həm xaricdə olan neqativlərimizi qələmə alaq, göstərək. Bəli, bəli. Yəni heç nədən çəkinməyək, nöqsanları üzə deməyi bacaraq. Əhsən. Ancaq bir çoxlarımız məclislərdə, ədəbi məclislərdə də, elə qurultayımızda da siz gözəl bir çıxış elədiniz. Təşəkkür. Ancaq bir çoxları öz sözünü deyə bilmir, içində saxlayır. Bu söz də içində saxlanan söz, o həmin adamın içində qorulanır, onu cəmiyyətdən kənarda saxlayır, bəli, onu kölə vəziyyətinə salır, gərək cəsarətimizi nümayiş elətdirək. Yəni, prezidentimizin arxasında bəli, hər birimiz kimliyindən asılı olmayaraq, ziyalımız da, pəhləmiz də, çobanımız da, hər birimiz bu millətin naminə, bəli, bu torpağın naminə həqiqətən sözün həqqi mənasında birləşək və mübarizə aparaq. Qələbəmizi qoruyaq. Bizim ələ qələbəmiz qorunmalıdır. Çünki çox gözlər baxır bizə xainliklə. Şuşanın alınmağını hələ də həzm eləyə bilmir. Elədir, elədir. Deyir, Şuşanın alınmağın... Yazıdır, bu şanlı şeiri. Məğrursan, qalibsən sənindir vətən, Şuşa ucalığın döndüsə geri, bütün ucalıqlar sənindir vətən. Biz bu ucalıqları qorumalıyıq, hər birimiz qorumalıyıq, Milih müəllim. Elədir. Hər bir, hər kəs öz sahəsində qorumalıdır. Aferin, aferin. Hər kəs öz cəbhəsinin əsgəri olmalıdır. Gözəl Şuşadan danışdınız, mən Şuşada elə Vaqif Payza günlərində Cənab Prezidentin 60 illiyinə həsr etdiyim şeiri də oxudum o vaxt. Orada mən də o şeirin iki beytini demək istəyirəm, sonuncu. Orada dedim ki, Şuşanı işğaldan azad edəndən günbəgün dirçəlir dumanlı Təbriz. Sənə səslənək Xudafərindən, bizə arxain ol, səninləyik biz.
Cənubi Azərbaycanda yaşayan soydaşlarımızın hamısı, bax sizin dediyiniz kimi, öz məsuliyyətini dərk edir, dövlətimizin ətrafında bir yumruq kimi birləşib və bugün hamımız xoşbəxtliklə, mən deyə bilərəm, belə deyim ki, böyük fəxrlə deyə bilərəm ki, Azərbaycan dövlətini özümüzə bir Məkkə kimi, bir Mədinə kimi, bir məqsəd kimi görürük və ona tərəfdə hərəkət edirik. Bilirsiniz, bir çox adamlar elə bilir ki, elə gözləyir Moskvadan o keçmişdə Mərkəz Komitə sifariş göndərir. Və yaxud görə Tehran nə deyir və s. Axı, biz, cənab prezident həmişə təkidlə deyir, biz müstəqil siyasət yürüdürük axı. Biz müstəqillik, bunu anlamaq lazımdır. Biz nə Moskvanın, nə Tehranın, nə Parisin, nə başqa ölkələrinin siyasətini yürütmürük. Nə də ona ehtiyacımız da yoxdur. Bizim öz qanunlarımız var, öz milli maraqlarımız var. Hətta Ali Başkomandanın bir çıxışı var idi, mən doğrudan ayağa qalxdım. O sözü televiziyadan eşitdim. Dedi ki, biz qonşularla milli maraqlarımızı müzakirə mövzusuna çevirmirik. Onlarla öz maraqlarımız çərçivəsində söhbət edirik. Evet, amma bizim milli maraqlarımız heç bir adamla müzakirə mövzusu deyil. Deyil, ola da bilməz. Çox ciddi bir mesajdır. Axı, bunu hamı eşidir. Gəldi. Eşidərək buna reaksiya verməmək, o sizin söylədiyiniz o kölə təfəkkürün məhsuludur da, elə deyilmi? Bəli. Axı, biz anlamalıyıq ki, prezident bizim hamımızın bugün müəllimimizdir, pirimizdir. O ilham mənbəyimizdir, ideologiya mənbəyimizdir, qanuni mənbəyimizdir. Nümunədir da, bayaqdır, göstəricidir. Sənin pirin, rəhbərin, başkomandanın bunu deyirsə, sən niyə cəsarətlən? Həmşə elə edir ki, o negativləri mənə çatdırın. Bəli, deməməlisən. Biz hansısa qərarı tapşırığı gözləməliyikmişik. Əsla, burada bir şey də var, hörmətli Sayman bəy. Ümumiyyətlə, bu ögey doğmalıq attı. Ayrı seçkilik attı, mənəmlik attı, irgənc şeyleri kənara koymaq lazım. Çox təəssüf ki, bu hələ də bizdə var. Çox təəssüf ki. Hərdən elə adam var ki, mən kimə, mən neyinəcəm, mənəmlik eləyəcəm. Yox, elə deyil, dama-dama göl olar. Qətiyyən bu şeyləri içimizdən, leksikonumuzdan, ruhumuzdan çıxardıb təmizləmək lazımdır. Hər kəs bir varlıqdır, hər kəs bir özünə güclü. İnanmalıdır. Bəli, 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 özünə inanmalıdır və özünə inanmaqdan, vəhdətdən, birlikdən doğur hər şey. Cənnət məkan Şah İsmail Xətayi yenə mən nümunə gətirirəm bundan. Çünki 500-lük möhtəşəm bir tarixdir. Deyirdi ki, mədəniyyəti olmayan dövləti biz kimi üçün qururuq ki? Mənəviyyəti, ideologiyası olmayan dövləti biz kimi üçün qururuq ki? Məli. Əgər içimizin saflığı, üzr istəyirəm, içimizin saflığı, içimizdə bir-birimizə inam yoxsa onsa biz hansı dövlətdən, hansı dövlətdən danışırıq? Ona görə Pəpə yeyəndən, məmə yeyənə kimi hər bir vətəndaş müqəddəs bir şəxs kimi, vətəndaş kimi formalaşmalıdır və o ilahi inam o içində olmalıdır. O bilməlidir ki, hər kəs özü bilən məsələdir, amma bu vətən mənimdir. Bax, bu vətən mənimdir məsələsi hər bir kəsə aşılanmalıdır və təbliğ olunmalıdır. Və onda ümummilli vəhdət, ümummilli birlik və elbir olana da dağ oynadır yerindən, sözbir olanda da zərbi karansındır. Belədir. Və bugün cənab prezidentin testi stat gətiririk, bəli. Bütün çıxışlarında faktik olaraq o ora istiqamətləndirir. Əlbəttə. Heç kəsin bir şəxsiyyət kimi səlahiyyəti, mövqeyi ikinci plana çəkilə bilməz. Bu mümkün olan şeydir. Hər kəs fərddir, onun fəhləsi də, kolxozçusu da, alimi də filan. Amma hər kəsin öz işi var, hər kəsin öz missiyası var. Əlbəttə. Və hər kəs öz missiyası çərçivəsində namusla, qeyrətlə, vicdanla, heç bir təmənna maraq gözləmədən, məddahlıq eləmədən, üzr istəyirəm, su bulandırmadan, araya ləxləxə salmadan kişi kimi öz işini görüb, gücü çatan işi görüb və dayanmalıdır kənarda. Təmənna, minnət ola bilməz. Bax, mən belə düşünürəm. Salam, el qədri, torpaq qədri bilənlərimiz, o taylı, bu taylı yurtdaşlarımız, bir sevdə uğruna can fəda edən soydaşlarımız, vətən sevgisinə qızanlarımız, haqqa tapınan, ədalətə sökənən müdriklərimiz, çox bilib az danışan, düz danışan el oba adamları. Axşamın bu qərib çağında xoş gördük sizi. Deyirlər, gün var, min aya dəyər. Azərbaycanın şərəf tarixində belə günlərin 44-ü bəs elədi ki, 30 ilin düyünlərini dolaşığını açsın. İllərlə qubar bağlayan yaralarımız sağaldı o günlərdə. Öz igid oğullarımızın qəhrəmanlığı, sarsılmaz iradəsi, xalqın birliyi
və dəmir yumruğu sözə, siyasətə, əmələ çevirən ölkə rəhbərimizin sayəsində. Biz bu qələbəni illərlə gözlədik. 44 gündə qazandıq. Göz yaşını silib məğrur dayanan, saçı bir gecədə ağaran o müqəddəs anaların vətən sevgisi ilə böyütdüyü oğullar qazandırdı bizə o qələbəni. Zəfər tarixinə yeni rəqəmlər yazıldı. Haqqımızla qazandığımız qələbə düşməni sarsıtdı, ölkələr arasında rəzil etdi. Lakin düşmənin bir adı var, düşmən. Həm də min don geyinib, min cilt dəyişən düşmən. Ayaqlara qapanıb imdad diləyən o rəzil verdiyi sözü tutmağı bacarmır ki, bacarmır. Nə yazıq ki, qonşu olmağı deyil, düz yolumuza daş dığırlamağı bacarır. Erməni tarixin ən saygısız, hörmətsiz, rəzil, qorxaq, üzdə yazıq, lakin hiləgər milləti kimi imza qazandı. Bəşəriyyətə yalnız baş belası gətirən erməni xislətindən apardığı siyasət də onun özünə bənziyir. Çirkin və iyrənç. Lakin biz düşmənlə onun dilində danışmağı da bacarırıq. Doğru yürütdüyümüz siyasətimiz və ölkələr arasında qazandığımız nüfuz bunu bir daha sübut edir ki, biz ən doğru yoldayıq və haqq bizim yanımızdadır. Haqq isə, haqq ən doğru zamanda, ən doğrunun yanındadır. Milli kimlik məsələsi çox vacib bir məsələdir. Milli kimlik. Yəni, milli kimliyini dərk eləməyən insan vətəni də anlamaz, dövləti də anlamaz. Anlamsız bir şeydir. Tarixi də anlamaz, özünü də anlamaz. Bəli, bəli. Yəni, ona görə də hər şeydən öncə biz milli kimlik məsələsini önə çəkirik. Milli kimlik məsələsini önə çəkəndə isə biz etnikləri bu milli kimlikdən kənarda qoymuruq. Baxın, niyə multikulturallığı özümüzə əsas götürdük? Hələ müstəqil Azərbaycan ərazisində söhbət edirəm. Cənub zonasında yaşayan Talış xalqından tutmuş. O Qubanın o dağlarında olan ləzgilər qədər Azərbaycanlıların dövlətində və dövlətçiliyində rolları və payları var. Bunu həm Azərbaycan dövləti əməldə göstərir, həm nəzəriyyədə göstərir, həm də ki, Azərbaycanlı ədaləti ümumiyyətlə, ümumi bəşəri, ümumi insan dəyərlər üzərində qurulub. Biz milli kimliyi söhbət edəndə Azərbaycan milli kimliyindən söhbət edirik. Hansısa bir xalqın, etnikin, millətin başqa millətlərə yansıdacağı milli kimliyə söhbət eləmirik. Bizim qələbəmiz də buradadır. Bizim bir milli dəyərimiz var, o da vətəndir, Azərbaycandır. Həmişə dalğalanan dəyərimiz var. O da üçrəngli bayrağımızdır. Düzdür mü? Budur. Biz demirik ki, məsəl üçün, türk xalqının boyu var, talış xalqının oyu var, filan. Yox, biz deyirik, Azərbaycanın nəyi var? Biz ondan danışırıq. Bugün biz ona görə də dünyaya nur kimi, belə deyim, işıq kimi saçmağa iddialıyıq. Bizim müharibədə qələbəmizin rəhni nə oldu? Bütün dünya bildi ki, biz öz torpağımızı müdafiə edirik, öz torpağımızda vuruşuruq. Bəli. Bizim yad torpağında gözümüz olmuyor. Bəli, Mülük Bəli. Deyir ki, kör köra kör desə, bu keçib gedər. O kör, bu kör. Deyir, gözlüyə kör demək, bu daha dəhşət. Bu təhqirdir, həqarətdir. Gözündə tiz boyda qılı görməyən, özgənin gözündə tük seçər əlbət. Elədir, elədir. Siz bayaqları Azərbaycanda yaşayan 40-a qədər asaylı xalqlardan söhbət elədiniz. Bəli. İnanın ki, bu 44 günlük müharibə nəinki birləşdirdi, onsuz da birləşmiş bir şəkildə idi. Bəli, amma pərçimlədi. Elədir. Pərçimlədi. Pərçimin 1 millimetri 40 kiloqram yükə davam gətirir. Elədir. Pərçimlədi. Ona görə də mən hamının dilindən deyə bilərəm. Xoşbaxt o kəslərdir ki, evində xoşbaxtdır. Bəli. Evimizdir də, qardaş. Biz evimizin xoşbaxtlığı üçün çalışmasaq, biz özümüz xoşbaxt ola bilərikmi? Əsla. Mümkün deyil. Ona görə də biz xoşbaxt olmaq üçün bu mübarizəyə qoşulmalıyıq. Düşmənlərimizə düşmən, dostlarımıza isə can deməliyik. Elədir. Ona görə də
mühterem prezident deyəndə ki, birlik, azərbaycançılıq məfkurəsi. O insanlara deyir ki, hər zaman yerini gen istəyir. Ömrün günlərini şən istəyir. Hər zaman günəşli gün istəyir. Dünyanın daşqını seli var axı. Bəli. Deməli, biz heç vaxtı yaddan çağartmamalıyıq ki, xoşbaxtlığımız üçün o daşqından, seldən biz kənar olmalıyıq. Elədir. İndi siz təsəvvür edin ki, xalqlarının heç bir həqiqətini, heç bir, belə deyim ki, haqqını saymayan hakimiyyətlər gəlib Azərbaycanda sizin söylədiyiniz kimi, o ümummilli birliyi bəzən hədəf alırlar, Musam əllim. Bəli. Bizdə olan həmrəylik, bizdə olan ümummilli birlik, bizdə olan dövlətə, Azərbaycana bağlılıq harda var? Heç yerdə. Azərbaycan harda ki var, orada ilahi ədaləti nəsimi simasında yaradır. Mən bir şeir yazmışdım. Nə dərin quya atılıb bu taş, atətin həm sədri dəyişdi yenə, Allahın yanına çıxsaq da qardaş, bu yolun sonucu döyüşdür yenə. Yenə də atəti diriltmək istəyirlər. Mövlana Cəlaləddinin nəsihətlərini özümüzə əsas götürməliyik. Gör, nə gözəldir. Ey bəsa hindu və torki həmzəban, ey bəsa do tork çun biqanıqan. Pəs zəbani həmzəbani xoşdur əst, həmdəli əs həmzəbani behtər əst. Deyir ki, çox gördük ki, eyni dilli daşıyan insanlar bir-birinə düşmən olublar. Amma fərqli dillər olan insanlar bir-birinlə dostluq münasibəti qurublar. Demək ki, eyni dil daşımaq yaxşı olsa da, eyni ürəyi daşımaq. Əsas şərt odur. Əsas şərtdir. Bugün Azərbaycanda bütün xalqlar eyni ürəyi daşıyırlar. Niyə eyni ürəyi daşıyırlar? Çünki eyni təfəkkürü daşıyırlar, eyni məqsədi daşıyırlar, eyni bayrağı daşıyırlar. Eyni sevgini daşıyırlar. Eyni sevgini daşıyırlar. Quran-ı Kərimdə mən bunu dəfələrlə misal çəkirəm. Quran-ı Kərim həm də bir insan yaratma məktəbidir də. Elə deyil mi? Deyir ki, mən ləm yaşqırul məxluq, la yaşqırul xaliq. Axı, bunu neçə dəfə təkrar eləyərlər? Gedin, oxuyun da, heç olmasa. Deyir ki, məxluqun haqqını tanımayan, məxluqa şükür eləməyən, məxluqa təşəkkür eləməyən, Allahın da haqqını tanımır, Allaha da şükür eləmir, Allaha da ibadəti qəbul deyil. Sən adi bir ağacdır, dibinə su vermirsənsə, kafirsən, ibadətin qəbul deyil. Yolda bir dənə pişik gördün, ona təpik vurub attınsa, qabağına bir söhrətdən sudan qoymadınsa, sən kafirsən. Məxluq təkcə insan deyil. Biz hərdən bunu da demək lazım. Məxluq hər şey. Dünyada nə varsa Allahın xəlqidir, məxluqudur. Müxtəlif dövlətlər var ki, bax, bu yanaşma ilə yanaşırlar insanlara. İnsan haqları pozulur, insan haqları orada, belə deyim ki, ən aşağı səviyyədə görünür. İlahi dəyərlər naminə insanların bütün varlıqları əllərindən alınır və s. Həmrəli yarada bilmədin sən öz xalqından. Ona görə də get birinci deyir özünü, o güzgüdə deyir, güzgü deyir sənin simanın çirkinliyini, eybəcərliyini göstərirsə, sən güzgünü niyə sındırırsan? Get özünü islah elə. Get birinci deyir sən özünü islah elə. Sonra gəl get birinci sən tozu sil güzgüdən. Sonra gəl, dərk et bunu, güzgülən. Nə dərəndir sənə qarəyə gözünü, yoxsa bu aynada əri görürsən özünü? Bayaq söhbətlə deyib, bizim istedadımız görünür, bizim düşmənimizdir, həm də qısqanclığa səbəb olunur. Amma inanın mənə, nəsə, Milik müəllim, ürəyimə bir eşq doldu, bir nur doldu bu dəqiqə və bu sözü demək istəyirəm şeydir. Var ol, var ol. Biz qalib gələcəyik onlara. İnşallah. Azərbaycan xalqı qalib gəlməyə bir növ haqqıdır. Mənəvi haqqıdır. Mənəvi haqqı çatır. Bəli, bəli, bəli. Bu dünya İnsanların xoşbəxtliyi üçün yaranmış bir dünyadır. Əla, əhsən. Bir böyük filosofun sözünü demək istəyirəm. Allah Taala hər şeyi verir. Bəli, deyir ki, xoşbəxtlik üçün hər şey. Deyir, hakimiyyətlər gəlmirlər ki, xalqı cənnətə aparsınlar. Hakimiyyətlər gəlirlər ki, xalqı bu dünyada cənnəti yaratsınlar. Kimlərsə gəlib bu dünyanın bütün haqlarını xalqlardan alırlar ki, çirkləndirirlər, mırdallayırlar. Sabirin də səhv eləmir. Deyir ki, anadan olub nadan, cavan olub nadan, qocalıb nadan, ölüb o dünyada cənnətə geçsin. Yazığın cənnəti burada. Cənnəti burada. İnsanların dünyasını əlindən alırlar. Amma ona saxta bir mesaj verirlər. Ki, gəl, belə olacaq, elə olacaq. Elə deyil. Allah Taala buranı insanlar üçün cənnət kimi yarat. Sən Azərbaycan dövləti kimi bacar öz xalqına cənnəti yarat. Bacar onun haqqın ver, dilin ver,
mənəviyyatın ver, varlığını tanı. Qoy o da sənin varlığını milli tanısın. Milli mənəvi dəyərlərimiz bu uzun əsrlərdən boyu. Biz heç nə itirməmişik. Əsrlər boyu qoruyub saxladığımız adət ənənələri isə biz daha da zənginləşdirmişik. Əlbəttə. Şəxsən. Bizim xalq üçün mən bunu deyə bilərəm ki, biz daha da zənginləşdirmişik. Heç nə itirməmişik. Əlbəttə. Əgər itirsəydik, heç 25 gündə burada qalmazdıq. Belədir. 25 əsirdən çoxdur ki, biz buradayıq. Biz buradayıq. Cənab Prezident deyir, Paşinyan, mən buradayım. Və sən haradasın? Sən haradasın. Bilirsiniz, o deyir ha, torpaq deyir, özündə o kiri saxlamır da, bilirsiniz, təmizləyir. Təmizlənir, torpaq həmiş təmizlənir. Suda torpaq. Suda torpaq. Təmizlənir. Torpaq təmizlədi. Torpaq saxlamadı özündə o irəncilikləri. Hələ bundan sonra da müəyyən təmizləmələr özündə həyata keçirəcək. Bəllidir ki, böyük mənada bu Fars xalqı molla deyə şey deyil. Əqidə baxımından, düşüncə baxımından, səviyyə baxımından. Əgər bu mollalar həmin Farsdan olsaydılar, onda bəs Firdovsi kim idi? Onda bəs Ömər Xəyyəm kim idi? Onda Hafiz Şirazi kim idi? Həmin Hafiz Şirazi deyir ki, Ermənidir yeryüzünün əhriməni, insanlığın düşmənidir düşməni. Yox, əgər bu mollalar, bu hay tayfasına, bugün niyə erməni deyirlər, mən hələ də başa düşə bilmirəm. Dünyada belə bir erməni adlı bir şey yoxdur. Bu hay tayfası da zinadan törəyənlərdirlər. Makedon İskəndərlə bağlı bir tarixdir. Əgər bunlar bu erməniyə müsəlman ölkəsi, İslam ölkəsi olaraq qan bir, can bir qardaş deyirsə, onlar onda Firdovsi ruhunu təhqir eləyirlər. Hafizi təhqir eləyirlər. Ömər Xəyyamı təhqir eləyirlər. İbn Sinanı təhqir eləyirlər. Bu bir. İkincisi, əgər bunlar İslamsa, müsəlmansa, İslamın müsəlmançılığın müqəddəs yeri məscidlərdir. Bəli. Müqəddəs yerlərimizdir. Axı onları mırdalayırlar. Bəs onda ya tənədir. İkincisi, qardaş, Sovet dönəmində bu bizim bir kimi bu Pənahəli xanın qurduğu kənddir də, bu kişinin adına ora Xan kəndidir. Sovet dönəmində gətirdilər, onu elədilər, Stepan Şamiyan görə Sovet hökuməti, Bolşeviklərin filan. Və sonra tarix göstərdi ki, sən demə, ən böyük satqın Stepan Şamiyanmış, 26-lar da satdı, Bolşevik ideologiyasını satdı, güllələtdi, qaçdı, getdi, Hindistanda öldü, qəbiri də tapmışıq, əlimizdə bəllidir. Və hələ bu azmış kimi, götürmürlər adı oradan, hələ bu azmış kimi, gətirdim, Nicdə kimi, Rusiya imperiyasına, Sovet imperiyasına qarşı vırışan amansız bir faşisti gətirib, onun yanında heykəl də qoyurlar. Yəni, gərək bunların bu ideologiya mənəvi baxımından nə qədər çirikli, nə qədər mırdar, nə qədər orientirsiz, nə qədər tarixsiz bir tayfa toplumu olarsan ki, sən hara ibadət edirsən, hansı dinə, hansı məhzəbə, hansı insanlığa xidmət edirsən, özünü də bilmirsən. Burada faşist, faşist sənin yanında, insanlıq insanlığa qarşısan. Düşmə, yaxşı, sən kimsən? Cənab Prezident də həmişə söylədiyi kimi, Azərbaycan ərazisi daxilində yaşayan bütün xalqlar, o cümlədən ermənilər bizim soyda vətəndaşlarımızdırlar. Azərbaycan qanunları çərçivəsində yaşaya bilərlər, haqları da müdafiə olunacaq. Biz düşmən danışanda, düşmən haqqında danışanda elə Azərbaycan çərçivəsi daxilində olan insanların əleyhinə çıxış eləyən bütün xalqlardan söhbət edir. Yəni kim ki Azərbaycan həqiqətlərini hücum edir, o düşməndir. Milli kimliyinin aslı olmayaraq. Qaldı ki, hörmətli tamaşaçılar, bizim hamımızın, bayaq da söylədiyimiz kimi, bir söykəndiyimiz mərkəz var, o da dövlətimizdir. Bir əlimizdə, belə deyim ki, işıq kimi, nur kimi götürüb o qaranlıq meydanlarda qalib gələcəyimiz həqiqət var, o da Azərbaycan bayrağıdır. Və bir sevgimiz var, o da vətən torpağıdır. Bunu unutmaq lazım deyil. Azərbaycan o qədər genişdir ki, orada həqiqət və ədalət carçısı olan hər kəsə yer var. Və həmən o şəxsin təfəkkürün haqqını və maraqlarını qorumaq da Azərbaycanın boynunun borcudur. Mən inanıram ki, Azərbaycan və Azərbaycanlıq təfəkkürü çox çəkməyəcək ki, ətrafda olan bütün şər qüvvələrə qalib gələcək. Bu qələbədə də bizim hamımız dinimizdən, dilimizdən, mənsubiyyətimizdən asılı olmayaraq iştirak edəcəyik. Ona görə ki, bayaq söylədiyim kimi, məqsədimiz və məramımız və mənbəyimiz birdir. Gələcək görüşlərə qədər sağ olun, sağlıqla qalın.